Hello dear students. Salam əziz şagirdlər. Yenə biz Çınar sınaq imtahanının aylıq sınaq testlərinə, dekabr seriyasına davam edirik. Uşaqlar, indi isə keçəy testlərimizi etməyə. Amma testlərə başlamadan öncə nə edirik? Videonu bəyənib, kanala abunə olub yoldaşlarınızla paylaşmağı unutmuruq, dostlar. Let's begin. Gəlin başlayaq. 41-ci test. Choose the incorrect variant. Yəni səhv variantı seçin uşaqlar. Baxırıq şəkildən, cümlələri uyğunlaşdırırıq. A variantında I am sad. Mən gəmginəm, üzgünəm. Bəli, bu doğrudur, səhv deyil. Ona görə də A variantı doğru cavab deyil. B variantına baxırıq. I am excited. Excited həycanlıyam deməkdir, amma qız yorğundur. Deməli, elə doğru cavab B variantıdır, çünki bizə səhv olan cavab lazımdı. C-yə də baxaq. I am mad. Mən dəlirmişəm, çılğınam, əsəbiyəm. Bəli, C variantı da doğrudur. Bir də nə yanlış variant? B variantıdır. Ona görə də doğru cavab B variantıdır. 42-ci sual. Choose the correct variant. Düzgün variantı seçirik. I am mad. Sən dəlisən, çılğınsan, əsəbisən. Uşaqlar, bilirsiniz ki, mad, çılğın, əsəbi, dəli üç formada da tərcümə eləyə bilərik. Amma şəklinə baxırıq. Baxır ki, yoldaşımız heç də əsəbi və ya çılğın deyil, xoşbəxtdir. Ona görə də hansı cavabı seçirik? No, I am not. No, I am not cavabını seçirik. Digər variantlar isə yanlışdır. 43-cü sual. Translate, tərcümə edin. Mən yorğunam. Nədir uşaqlar? I am tired. Doğru cavab A variantıdır. I am sad mən gəmginəm deməkdir. I am happy mən xoşbəxtəm deməkdir. Doğru cavab isə I am hayat mən yorğunam 44-cü sual choose a phrase for sağollaşmanı seçin. Uşaqlar, A variantında nədir? Bye, sağol deməkdir. Elə sağollaşma da budur. B variantı fine, yaxşı deməkdir. Yanlış cavabdır. C variantı happy, xoşbəxt deməkdir. Yanlış cavabdır. Doğru cavab, doğru sağollaşma bye olacaqdır. 45-ci sual, make a sentence, cümlə qururuq. Nə deyirik? Mənim adım Əlidir cümləsidir. My name is Ali. Yəni 4 2 3 1. 4 2 3 1 variantına A uyğundur. Digər cavablar isə yanlışdır. 46-cı sual Kompleti dəylə, dialoqu Dialogu tamamlayın. Baxırıq ki, sual verilmir, amma cavabında I am happy, mən xoşbəxtəm cümləsi var. Deməli, yoldaşımız birindən soruşur ki, sən necəsən və cavabında da deyir ki, mən xoşbəxtəm. Sən necəsən nə deməkdir uşaqlar? How are you. How are you C variantıdır, çünki how old are you sənin neçə yaşın var deməkdir. What's your name sənin adın nədir deməkdir. Doğru cavab how are you. I am happy. Necəsə? Mən xoş vaxtam. 47-ci sual. Match, uyğunlaşdırın. Rəqəmlər və yazılışları ilə uyğunlaşdırıq uşaqlar. 5 beş rəqəmidir, beş sözü ilə uyğunlaşdırdıq. 3 üçdür, üçlə ilə uyğunlaşdırdıq və 8 səkkiz, səkkizlə də uyğunlaşdırdıq. İndi isə uyğunlaşdırdığımız işarəyə uyğun aşağıda hansıdır? Doğru cavab B-dir. Bəli. 48-ci sual. Choose the sick child. Xəstə uşağı seçin. Əlbəttə ki, maska taxmağından və halsız dayanmağından başa düşürük ki, A variantında olan şagird xəstədir. Allah eləməsin, uşaqlar siz xəstələnəsiz, amma A variantı doğru cavabdır, B və C yanlışdır. 49-cu sual. Choose the next number. Növbəti ədədi seçin. Uşaqlar, burada bir balaca hilə var, mantiqi bir oyun var. Baxırıq ki, birinci rəqəm 1-dir, İkinci rəqəm 3 üçdür və növbəti rəqəm isə 5 beşdir. Yəni arasında olan rəqəmlər, yəni 1-dən 3-ün arasında 2 var və 3-nə də 5-in arasında 4 var? Yoxdur. Deməli, növbəti ədədimiz 6 yox, məs 7 olmalıdır. 7 nədir ingiliscə dilində? Seven. Əlbəttə ki, seven. Yəni doğru cavab B variantıdır. Gəldik 10-cu suala uşaqlar, choose the correct variant, doğru variantı seçin. Baxırıq rəqəmlər və əşyalar, yəni saylar düzgündümü yoxsa yox? Baxaq A variantında 7 yazılıb. 7 nədir? 7. Görə 7 dənə qələm var? 1 2 3 4 5 6. 6 dənə qələm var. Amma burada nə yazılıb? 7. Deməli, A variantı doğru cavab deyil. 2-ci varianta baxaq. Görək güllər və rəqəm uyğundumu? 4, 4 deməkdir. Baxaq, 1 2 3. 3 dənə də gül var. Deməli, bu da doğru deyil. Keçdik C variantına. 5, 5 deməkdir. Baxaq, 1 2 3 4 5. 5 dənə konfet var. Deməli, doğru cavab C variantıdır. Uşaqlar, bununla da testlərimiz bu qədər. Növbəti ay Sınaq imtahanında görüşənədək. Goodbye, see you. Have a nice day.